Dünyaya gelen insan yaşamak için teknolojiler yarattı. Zamanla inkişaf eden teknolojiya insan rahatlığına xidmət etmeye başladı. İnsan çay içme zövqüyle rahatlığı birleştirmek için zekasını işe saldı ve çay hazırlayan qurğu yarandı. Sonra insan kahve zövqü için teknolojiye müracaat etti. Zeka işe düştü ve kahve hazırlayan qurğu yarandı. Zamanla dünyada kirli suyun miqdarı arttı ve texnologiyaya təmiz su için meydan oxundu. Zeka işe düştü ve su təmizləyici qurğu yarandı. İnsan içkini sərinləşdirmək istedi. Zeka bu istəyi də təmin etdi. Ve buz hazırlayan qurğu yarandı. Bu texnologiyaları yaradan insan lüks ve komforta layiqdir. İnsan buna nail olmaq için zekasının çerçevesini açdı. Ve dünya bir texnologiya şedevrinə şahid oldu. Dünyanın tekrarı olmayan qəhve, çay, buz hazırlayan su təmizləyici qurğusu. Qaynar su, isti su, ilıq su, soyuq su, buz hissəciklər, qəhve, espresso, americano, çay, hamısı bir cihazda. Son nanotexnologiyalı filtr sistemi və 24 saat içməli su təchizatı. Bakteriya və viruslara qarşı hər 15 gündən bir avtomatik su boşaltma sistemi. İş prosesində yarana biləcək nasazlığı istifadəçiyə bildirən ağıllı LED ekran, uşaq rejimi, qaynar su kilitləmə sistemi. Məkanda işıq söndüyü də qaynar su verim sistemini kilitləyib, işıq yandığıda yenidən açan CDS işıq sensoru. Okean, hər damlasında sağlıq.